Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər sahəsində atışma davam edir. Müdafiə Nazirliyinin mətbuat xidmətindən Yeni Sabahsa verilən məlumata görə Azərbaycan ordusunun bölmələri cavab atəşi ilə qarşı tərəfi susdurur. Azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah sursatların aşkar edilməsi məqsədi ilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan axıraza verilən məlumata görə, Füzuli rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş tədbirlər zamanı cari ilin iyul ayı ərzində rayonun işğaldan azad edilmiş ərazilərindəki tərk edilmiş hərbi mövqelərdən 7 ədəd avtomat, 1 ədəd pulemyot, 1 ədəd foqat qurğusuz, 35 ədəd müxtəlif növ qumbara, 30 ədəd müxtəlif növ mərmi və 4850 ədəd müxtəlif çaplı güllələr və digər döyüş sursatları aşkar edərək aidiyyatı üzrə təhvil verilib. Bu əməliyyatda mina təmizləmə agentliyinin əməkdaşları da yaxından iştirak ediblər. ATƏT Minsk qrupunun həmsədri olan Fransa tərəfi növbəti dəfə birmənalı olmayan açıqlama ilə çıxış edib. Modernas xəbər verir ki, ölkənin Ermənistandakı səfiri Jonathan Lakat Azadlıq Radiosunun erməni xidmətinə geniş müsahibə verib. Müsahibə sırasında səfir bir neçə qalmaqallı tezislə çıxış edib. Belə ki, Lakat Qarabağın statusunun həll olunmadığını söyləyib. Reallıq var. Dağlı Qarabağın statusu ATƏT Minsk qrupu çərçivəsində həll olunmalıdır. Bu status müəyyən edilmədən nə Fransanın Bakıdakı, nə də Yerevandakı səfirləri Qarabağ səfər edə bilməz və bu mövqe hər üç həmsədir ölkə tərəfindən qəbul olunur. Ölkəsinin regional nəqliyyat dəhlizlərinin açılmasında maraqlı olduğunu əlavə edən səfər bununla belə Azərbaycanın qərbi ilə Naxçıvanı birləşdirəcəyi Zəngəzur dəhlizini məhz dəhliz adlandırmasına qarşı çıxıb. Dəhliz termindən imtina olunmalıdır. Dəhlizlər diplomatiya tarixində çox pis izlər qoyub. Məsələn, Danzig dəhlizi kimi 2021-ci il 11 yanvarda Moskvada Rusiya, Azərbaycan və Ermənistan arasında verilən və region ölkələri ilə qonşular arasında əlaqə kanallarının bərpasını nəzərdə tutan üç tərəfli razılaşma əsasında çalışmaq lazımdır. Qeyd edək ki, daim ermənipərəst mövqe sərgiləyən Fransanın səfirinin bu cür hədiyyələr danışması əlbəttə ki, təəccüblü deyil. Təəccüblüsü səfir olan kəsin imzalanmış 10 noyabr və 11 yanvar sənədlərinin mahiyyətindən xəbərsiz olması və ya özünü bu cür göstərməsidir. İmzalanmış sənədlərdə Zəngəzur dəhlizinin adı olmaya bilər, amma kommunikasiyaların bərpası dedikdə səfir telefon rabitəsinin nəzərdə tutulmadığını bilməyəcəyə qədər savadsız ola bilməz. Zəngəzur dəhlizinin adı sənəddə göstərilməyib, amma aydındır ki, tərəflər arasında imzalanmış 10 noyabr razılaşmasının 10-cu bəndi məhz dəhlizin açılmasını nəzərdə tutur. Sənədin 10-cu bəndinə diqqət edək, bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri blokadadan çıxarılır. Ermənistan-Azərbaycanın qərb bölgələri ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqələrini təmin edir. Bunu təmin edəcək isə ermənilərin də səfirinin yuxusunu qaçıran Zəngəzur dəhlizidir ki, 11 yanvarda Moskvada imzalanmış bəyanatla kommunikasiyaların açılması üçün artıq işçi qrupları da yaradılıb. Yəni, Zəngəzur dəhlizi hər iki razılaşmanın kənarında qalmır, əksinə onun mərkəzindədir. Əlbəttə, Fransanın Status Minsk qrupunun fəaliyyətinin bərpası haqda çağırışlar altında pozucu fəaliyyətlə məşğul olduğu məlumdur, ancaq səfirin həddini bu qədər aşması başa düşülən deyil. Bəs səfirin bəhs etdiyi və pis nümunə kimi adı çəkdiyi Danzig dəhlizi nə deməkdir? Məlumat üçün deyək ki, Danzig dəhlizi 1919-cu il Versal sülh müqaviləsi şərtlərinə əsasən Baltik dənizinə çıxışı təmin etmək məqsədi ilə Almaniya ilə Polşa ərazisində yaranmış dəhlizdir. 200 kilometrədək uzanan Danzig dəhlizində Polşanın xüsusi hüquqları var idi. Amma 1933-cü ildə Hitlerin Almaniyada hakimiyyətə yerlənməsi ilə Versal sülh müqaviləsinin şərtlərinin yenidən nəzərdən keçirilməsi gündəmə gəldi. 1938-ci ildə Nasis hökuməti getdikcə daha israrla Danzig qaytarılmasını tələb edirdi. Bu dəhlizi bir bəhanə hesab edən Hitler 1939-cu ildə Polşa ilə müharibəyə başladı və Almaniyanın sahiliyanı iki yerə ayıran Danzig dəhlizi ərazisinə qatdı. Almaniyanın 2-ci Dünya müharibəsində məğlubiyyəti nəticəsində isə almanlar buradan köçürüldü və yenə Polşa ərazisinə qaytarıldı. Fransa səfiri Danzig dəhlizini xatırlamaqla kimə nə mesaj verdiyini yəqin ki, özü də bilmir. Bəlkə də özü dar məntiq ilə demək istəyir ki, Zəngəzur dəhlizi yaranacaqsa, Ermənistan bununla razılaşmayıb, nə vaxtsa yenidən müharibəyə başlaya bilər. Ancaq bu zaman Azərbaycan yalnız dəhlizlə kifayətlənməyib, tarixi torpaqlarımız olan bütün Zəngəzuru geri qaytara bilər. Ola bilsin, Fransız səfiri narahat edən də məhz budur.
Biz erməni vəhşiliyini, Xocalı soyqırımını, torpaqlarımızın işğal altına düşməsini törədilən Urbisidi heç vaxt unutmamalıyıq və unutmayacağıq. Onlar post-müharibə reallıqları ilə barışa bilmirlər. Bizim zəfərimiz onların bütün ideoloji sütunlarını darmadağın edib. Bizim tarixi torpağımızda Dağlı Qarabağ Muxtar vilayətini yaratmaq bir kəndi, Xan kəndini, hansı ki kəndi idi, onu oranın mərkəzi etmək və Cəllad Şaumyanın adını vermək Azərbaycan xalqına qarşı çox mənfi bir addım idi. Bu boyda miqyaslı işi cəmi 8 ay ərzində görmək böyük qəhrəmanlıqdır. Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibə verib. Həmin müsahibənin mətnini təqdim edirik. Bu səfərlər müntəzəm olaraq həyata keçirilir. Regionların sosial-iqtisadi inkişafı, dövlət proqramlarının icrası ilə bağlı verdiyim tapşırıqlar yerində də yoxlanılır və son illər ərzində mənim bölgələrə yüzlərlə səfərim olub. Bu səfər də bu sıradan olan səfərdir. Səfər zamanı bir neçə açılışda iştirak edəcəyəm. Bu açılışlar əslində gördüyümüz işlərin həcmini göstərir. Eyni zamanda onu göstərir ki, ölkə hər tərəfli inkişaf edir. Çünki bu səfər çərçivəsində həm infrastruktur layihələrinin istismara verilməsi qeyd olunacaq, eyni zamanda sənaye müəssisələrinin, idman obyektlərinin, yolların, içməli su və kanalizasiya xətlərinin istismara verilməsi nəzərdə tutulur. Qərb bölgəsinin önəmli hissəsi olan bu bölgə əlbəttə ki, özünə məxsus inkişaf perspektivlərinə malikdir. Mənim bu bölgəyə səfərlərim bir daha demək istəyirəm, müntəzəm xarakter daşıyır. Misal üçün bu gün biz Daşkəsəndə yeni qızıl yatağının istifadəyə verilməsini qeyd etdik. Bu çox önəmli hadisədir. Çünki qeyri-neft sektorunun inkişafı üçün bu sahə xüsusi perspektivlərə malikdir. Dağ mədən sahəsi bizim qeyri-neft sektorumuzda aparıcı sahəyə çevrilir və perspektivlər də çox gözəldir. Bugün həm açılışı qeyd etdik, eyni zamanda bundan sonra görüləcək işlərlə bağlı təqdimat oldu. Bununla paralel olaraq Daşkəsənin ənənəvi sahəsi olan dəmir filizi yataqlarının işlənilməsi ilə bağlı konkret planlar var. Bir müddət bundan əvvəl mənim göstərişimlə xüsusi proqram tərtib edilmişdi. Dövlət investisiya resursları cəlb olunmuşdu. Bu sahə çox böyük gəlir gətirən sahə olacaq. Eyni zamanda minlərlə iş yeri yaradılacaq və idxaldan asılılıq azalacaq. Çünki son 5 il ərzində verilən təqdimatda da bu göstərilir. Təkcə dəmir məmulatlarının idxalına ölkədə 1 milyard manat vəsait gedibdir. Bu sahənin inkişafı imkan verəcək ki, idxaldan asılılıq kəskin şəkildə azalacaq. Biz daha böyük dəyərə malik olan dəyər zəncirini yaratmış oluruq və eyni zamanda ixrac imkanlarımız da yaranacaq. Çünki bugün dağ mədən sənayemizin inkişafı bu yolla getməlidir. Onu da bildirməliyəm ki, azad edilmiş torpaqlarda da bu sahənin çox böyük perspektivi var. Bildiyiniz kimi uzun illər xarici şirkətlər qanunsuz olaraq bizim qızıl və digər mədənlərimiz istismar edirlər. Bu cinayətdir və mən bu haqda artıq öz sözümü demişəm. Bir daha demək istəyirəm, bu şirkətlərin iki yolu var. Ya bizə təzminat ödəyəcəklər, bizim şərtlərimizi qəbul edəcəklər, ya da ki onların başqa alternativi hüquqi müstəvidə bu məsələnin həll olunmasıdır. Onu da deməliyəm ki, bütün hazırlıq işləri artıq tamamlanmaq üzrədir. Bizim həm Zəngilan, həm Kəlbəcər rayonlarında xarici şirkətlər tərəfindən qanunsuz istismar edilən qızıl yataqlarımızın bütün təhlili aparılıb. Beynəlxalq məsləhətçilər dəvət olunub. Bir daha demək istəyirəm ki, onlar vurulmuş ziyanın təzminatını öz xoşu ilə həll etsinlər. Azərbaycan dövlətinə vurulmuş ziyanı ödəsinlər və ancaq ondan sonra onlar rahat yaşaya bilərlər. Yoxsa ki, bu şirkətlərin başqa yerlərdə də əməliyyatları var və onlar iş reputasiyasına çox böyük ziyan dəyəcək. Kaliber sərhəddə baş verən təxribatın təfərrüatlarını açıqladı. Məlum olub ki, saat 16 radələrində Basar keçərdə yerləşən erməni postuna iki mülki avtomobil yaxınlaşıb. Maşınlarla gələn erməni volontyorlara hərbçilərlə dialoqa giriblər. Az sonra yaxınlıqda yerləşən postumuza atəş açılıb və Gizir Telman Yaqublu snayper gülləsinə tuş gəlib. Cavab atəşi ilə təxribatı törədən erməni postu məhv edilib. Erməni tərəfində ölən və yaralananlar var. İranın Xuzistan əyalətinin şəhərlərində su çatışmazlığı ilə bağlı təşkil olunan etirazlara dəstək olaraq Luristan əyalətinin Əli Güdər şəhərində də etirazlar başlayıb. Yeni Sabahs xəbər verir ki, bu barədə Anadolu Agentliyi İranın dövlət televiziyasına istinadla məlumat yayıb. Qeyd edilir ki, Əli Güdərzəki nümayişlər zamanı bəzi naməlum şəxslər odlu silahdan atəş açıblar. Nəticədə 20 yaşlı gənc ölü və 2 16 yaşlı gənc yaralanıb.